Deməli, kişilərin etməsini sevdiyimiz şeyləri planlayırıq. Havaalanından almaya gələn, yəni okey, qəşəngdir. Alışverişə ayda 3'e girər, yəni ən sevdiyim bir şeylərdən biridir. İkinci haftada arkadaşlarıyla tanışdıran, okey, yəni elə də maraqlı ayran da deyil arkadaşlar. Hər sabah günaydın mesajı belə də, yəni araba falan üçün narahat eləyər də, yəni mənə konkret narahat eləyər. Sonra direkt planı yapan sevirəm. Arkadaşlarım ilə ne? Arkadaşlarımla tatil planı yapan nədir? Yəni nə əlaqə? Moralim bozukken sana biskolata alan. Şirniyyat sevmirəm amma. Yəni, şirniyyat sevirəm, o almağı sevmirəm. Yəni, şirniyyat yeməyimi istəmir. Ortama girer girmez elini tutan, yəni bir olsun da. Romantik komedi. Əslində film izləməyi sevirəm, amma aksiyon filmləri daha çox sevirəm. Məcburən 10 eləyəcəm. Onu dəyişdirə bilərdim. 7 ilə dəyişdirə bilərdim. Yəni hətta 7 ola bilərdi.